Və nəhayət o məsələyə mütləq gəlirəm ki, bayaqdan onu ertəliyə-ertəliyə gedirəm. Bu İlham Əliyevin növbəti valdaylaması, bunu simvolik olaraq mən valdaylama adlandırıram. Çünki ilk dəfə ictimai diqqətə orada, həmin toplantıda təqdim eləyib və yaxud tulluyub İlham Əliyev. Onun hədəfində yenə də Əbülfəz Elçibəyin bir illik hakimiyyəti oldu. Hətta dini liderlərlə görüşü zamanı İlham Əliyev Ağcabəy hakimiyyətini daha doğrusu ən pis, hətta mən deyərdim ki, elə bütün mənalarda nəinki dövlət başçısına, eləcə də siyasi fəaliyyətlə, ciddi siyasi fəaliyyətlə məşğul olan adama yaraşmayacaq, adamın özünə rəva görməyəcəyi sözlərlə xarakterizə edib, nə bilim, tarixi ləkə, rüsvayçı dövr, qorxaq hakimiyyət və s. özü də xaricilərin, əcnəblərin qarşısında və konkret sizinlə də bağlı, orada bir dəfə xatırlayıram ki, nəsə belə komsomol falan söhbətləri işlətmişdi, belə söhbətlər eləyib İlham Əliyev, gileylənib, mən bayaq təsadüf edəmədim ki, İlham Əliyev Putinə gizli şəkildə Azərbaycan müxalifətindən şikayət edir və yaxud danos yazır, o Rusiya katolikosuna da açıq belə gileylənir. Nə kompleksdir bu adamda, Əli bəy? Niyə belə edir? Qənimət bəy, həqiqətən də sizin dediyiniz kimi, xaricdən kim gəlirsə, ya da özü gedəndə xaricə, bu yaxınlarda axırıncı dəfə Tacikistanda bizim dalımızdan danışmışdı. İlham Əliyev, bəli, xalq cəbhəsi hakimiyyətindən danışır, müxalifətdən danışır, çox da deməli aşağı səviyyəli leksikonla istifadə edir. Birinci, onun ətrafına səslənirəm ki, ona izah edin ki, dövlət başçısı gərək biraz ağır olsun, vəzifəsinə hörmət etsin, vəzifəsinə uyğun davransın. Belə hərəkətlər dövlət başçısına yaraşmır. Azərbaycanın nə problemi var? Bu bizim öz problemimiz. Gedib bizdən katolikosa, başqa dövlət başçılarına şikayət eləməyin heç bir mənası yoxdur. Birinci, bunu vurulamaq istəyirəm. İkincisi, 26 illik ata-oğul ailə hakimiyyətindən sonra hələ də İlham Əliyev, əgər o bir illik AXC hakimiyyətində ilişib qalıbsa, bunun özü çox ciddi bir etirafdır. Çox ciddi etirafdır ki, hələ də 26 illik hakimiyyət o bir illik hakimiyyətin kölgəsində qalır. Ona görə də onun özünün deməyi ilə heç nə dəyişmir. Rüsvayçıymış, iflas olunmuş, qorxaqmış bu hakimiyyət. Necə qorxaq hakimiyyət idi ki, işğal olunmuş torpaqlarımızın 40%-dən artığını azad elədi o hakimiyyət. Minlərlə sıralarından şəhid verdi. Siz yapsa belə bir şey görmüsünüzmü? Görə də bilməzsiniz. Hamınız yayılmışdınız müharibədən. Amma o hakimiyyət vətən torpaqlarını kənd bəkənd, məhəllə-məhəllə, qanı bahasına azad edirdi. Belə bir hakimiyyətə qorxaq deməyin hansı mənası ola bilər? Necə rüsvayçı hakimiyyət idi ki, hələ 27 il bundan qabaq Azərbaycana debat mədəniyyəti gətirirdi, parlamentdə açıq canlı yayınlar gedirdi, iqtidar müxalifət mübarizəsi gedirdi, məhkəmələr müstəqil idi, məhkəmələr cəsarət eləyib prezidentin sərəncamlarını ləğv eləyirdi. Müxalifət ömrünün, dövrünün ən qızıl dövrünü yaşadı həmin dövrdə, o zaman ki, ana müxalifət Amifin simasında. Hər cür şərait vardı bütün müxalifət partiyaları üçün. Ölkədə dövlət qurulurdu. İşğalçı ordu Azərbaycandan çıxarılmışdı. Bütün islahatların əsası o bir ildə qoyulmuşdu. Xalqa zülüm edilmirdi ən əsası. İndiki kimi soyğunçu hakimiyyət deyildi. Elçibəydən başlamış, onun komandasında olan hər şəxs gözünüzün qabağındadır. Onların hansı oliqarx oldu? Onların hansı milyoner, milyarder oldu? Olmadılar. Və onlar hakimiyyətdən də peşəli yapışmadılar. Ona görə də belə bir hakimiyyəti bu şəkildə aşağılayıcı ifadələrdən istifadə etməklə İctimai rəyi o hakimiyyətə, o insanlara qarşı qaldırmaq yox, əksinə, özünə qarşı qaldıra bilərsən sən. Bunu bilmək lazım, bunu bilmək çox da çətin bir məsələ deyil. Bəli, o hakimiyyətdən bilirəm ki, o zamanda indi də narazılıqlar var, çətin dövr idi, müəyyən təcrübəsizliyimiz var idi, sənin özünün təcrübən hardan idi, baş nazir olana qədər, atan tərəfindən vəzifələri təyin olunana qədər, hansı təcrübən var idi dövlət idarə etməsi ilə bağlı? Əlbəttə ki, var idi çətinliklər, amma bizə bu gün 26 ildən sonra bir dənə xalqımızın bağışlamadığı məqam var. Qalan hər şeyi bağışlayıblar və deyirlər ki, bütün çatışmazlıqları ilə bərabər o bir ildəki hakimiyyətin xalqa xidməti indiki 26 illik zülümdən qat-qat üstündür.
Bilirsiniz nəyə bağışlanmırlar bizə? Hakimiyyəti yaxşı qoruya bilməməyimiz və hakimiyyət hərislərinə, ailə hakimiyyətinin əlinə bu hakimiyyətin keçməsini, onun qabağını ala bilməməyimizi bizə bağışlanmırlar. Görün, sizin hakimiyyətə nə qədər xalqın qəzəbi, hiddəti var ki, məhz onu bizə bağışlamırlar ki, kaş ki siz qalardınız hakimiyyətdə. Bizdən deyən yox deyək ki, siz gedərdiniz. Bizə onu umurlar, bizdən ona görə küsürlər ki, hakimiyyətdə qalmalıydınız. Bu hakimiyyət hərislərinə, xalqın malını talan edənlərə hakimiyyətin verilməsinə imkan verməməliydiniz. İndi özünüz təsəvvür edin Azərbaycan xalqının sizə münasibətini. Və nəhayət orada, indi mən bilirəm, indi Qənimət bəy, başqa kütləvi informasiya vasitələrində də deyilib, hamısını demədin sən. Bizim haqqımızda, xalq cəbhəsi hakimiyyətinə rəhbəri eləyən şəxslər haqqında, Əbülfəz Elçibəydən başlayaraq İsa Qəmbər, Əli Kərimli, Tofiq Qasımov, hamı haqqında olduqca deməli uyğun olmayan sözlər, epitetlər işlədir bu adamların hamısının haqqında. Heç yaraşmayan hərəkətlərdir və müəyyən komplekslərdən xəbər verir. Müəyyən komplekslərdən xəbər verir. Əvvəla neçənci dəfədir mənim komsomolda olmağımı bir böyük qüsur kimi mənə təqdim edir. Kim bunu deyir? KGB generalının oğlu, Mərkəzi Komitə birinci katibinin oğlu komsomolda olmanı mənə qüsur sayır. O komsomolu nə qədər? Yüzlərlə şahid var. Biri də sən, Qənimət bəy. O hüquq fakültəsinin komsomol təşkilatını mən 89-cu ildə mənim təşəbbüsümlə, əlbəttə dostlarımla birlikdə buraxmışıq 89-cu ilin payızında, 20 yanvarı gözləmədən. 20 yanvarda çox adam partiyadan, komsomoldan çıxıb. Amma sən və bizim tələbə yoldaşlarımız şahiddirlər ki, biz bunu 89-cu ildə buraxmışıq. İndi deməli, Mərkəzi Komitə çörəyi ilə böyümüş adamın komsomola belə yanaşmasının hansı əsası var? Bəs ətrafındakılar kimlərdir? Bu günləri indi o ətrafa topladığı adamlar ki var, bilənlər bilir, bir-bir adlarını çəkmək istəmirəm. Hamısı komsomollardır. Nə olub? Deməli, sən iş başına gətirəndə, Bakının meri qoyanda, prezident aparatında ərazi idarə etmə orqanlarının şöbəsinə müdür təyin edəndə, nazir mavini qoyanda, icra başçısı qoyanda, komsomollar yaxşı hesab olunur. Amma müxalifət lideri üçün bu böyük bir kompromatdır. Və nəhayət, bu günləri mənim ünvanıma qorxaq da deyir. Kim deyir bunu? Və bu hansı komplekslərin nəticəsidir? Baxın. Tam əminliklə deyirəm ki, bu İlham Əliyevin müəyyən komplekslərinin nəticəsidir. Nədir o komplekslər? Mən tələbə yoldaşımlarımla birlikdə, səninlə şəxsən Qənimət bəy birlikdə, başqa dostlarımızla birlikdə silah götürüb Ermənistan sərhədinə gedəndə, Laçında Qubadlıda olanda İlham Əliyev ayağını Azərbaycana basa bilmir. Nəinki Qarabağda, heç orduda olmayıb. Bunun kompleksini yaşayır. Baxın, 26 ildir mənim çəkmədiyim əziyyətlər yoxdur, qalmayıb da. Amma öz mövqeyindəyəm, davam edirəm mübarizəmi. Amma İlham Əliyev müxalifətçi olaraq bu ölkədə yaşamayıb. Əziz sən vətənlər, ya birinci katibin oğlu kimi, ya prezidentin oğlu kimi Azərbaycana gəlib o. O müxalifətçi kimi Azərbaycanda yaşamayıb. Əlbəttə, onun da kompleksləri var. Və nəhayət, bu son 19 oktyabrda. Əslində, çox üzr istəyirəm bunu belə ifadə elədiyimə görə, bəlkə təbəzzükarlıqdan uzaq olacaq. Mən özüm də hiss elədim ki, bu son mitingdən sonra cəmiyyətin arasında mənə rəqbət artdı. Və bunu etiraf eləmək lazımdır. Bu rəqbət mənim təşkilatçılıq bacarımla bağlı deyildi, diplomatik bacarımla bağlı deyildi, intellektimlə, savadımla bağlı deyildi. Bu dəfəki rəqbət artımı məhz mənim cəsarətimlə bağlıydı. Çünki mən bilə-bilə təqribən ki, hansı nəticələr ola bilər? Tək başına çıxdım o minlərlə polisin qarşısına. İndi onun da kompleksini yaşayır və bunu Azərbaycan xalqı artıq qərarını verməlidir. Kimdir qorxaq, kimdir cəsarətdir? Ölümünü belə gözə alıb, hər cür fiziki zorakılığı belə gözə alıb, mübarizəsini ardıcıl davam edib, minlərlə polisin qabağına tək başına əli yalın çıxan qorxaqdır, yoxsa həmin o minlərlə polisin arxasında gizlənib, öz siyasi rəqibinə işgəncə verdirəndir qorxaq. Bir dəfə də olsun, debata belə çıxmayan adamın cəsarətdən danışması nə qədər yerində olan bir hərəkətdir. Ona görə də hesab edirəm ki, Azərbaycan xalqının gözü tərəzidir, hər kəs hər şeyi bilir. Azərbaycanda polis gücünə, həmin o, bax, o minlərlə polisin gücünə, o söhbətimizin əvvəlində danışdıq.
uşaqların boğazından kəsilmiş milyardların hesabına böyük bir cəbr aparatı, zor aparatı yaradılıb və onun arxasından dayanıb İlham Əliyev Azərbaycan xalqını təhdid edir. Bu günlər söhbət Təkər-Kərimlidən getmir ki, Milli Şuradan, Xalq Cəbhəsindən getmir ki, biz həmin bu xalqın sözünü deyirik. Xalqın sözünü deyirik. Və əgər biz hansısa səbəbdən o xalqın tələblərini ödəyə bilməsək, mən tam əminliklə deyirəm. Siyasətdən başı çıxan, dünyada gedən prosesləri izləyən hər kəs bunu bilir. Azərbaycan xalqı özü onsuz da bu hakimiyyətin qarşısına çıxacaq. Baxın, bizimlə paralel bu payızda neçə ölkədə mübarizə gedirdi? Həm də yüz minlərin mübarizəsi. Keçən proqramda mən altısını saydım. İraqda, Livanda, Hongkongda, Boliviyada, Venezuelada neçə ölkədə gedirdi bu mübarizə? Onların hansını müxalifət təşkil edirdi? Heç birini. Xalqlar çıxıb Çilidə, xalqlar çıxıb, çıxdılar meydanlara, yüz minlərlə insan çıxdılar meydanlara və hər yerdə öz iradələrini qəbul etdirdilər. Azərbaycanda da belə olacaq. Həmin o polis zorakılığı dünyada heç bir diktatora ömürlü hakimiyyət vəd eləməyib, təmin eləməyib. Bunu bilmək lazımdır. Ona görə də hesab edirəm ki, bu günlər Azərbaycan xalqına hərbə zorba gəlmək, Azərbaycan xalqının üzərinə polis qüvvəsi göndərmək, Azərbaycan hakimiyyətini labid məğlubiyyətdən xilas etməyəcək. Azərbaycan hakimiyyətinin bu avtoritar rejimin bilirsiniz ömrünə qədərdir. Azərbaycan xalqının səbri qədər. Azərbaycan xalqı nə zaman istəsə, artıq Azərbaycanda o iradəni ortaya qoysa, Azərbaycan hakimiyyəti o iradə ilə barışmalı olacaq. Və bizim qədrimizi bilməlidirlər. Biz əslində Azərbaycandakı bu siyasi rəqabəti, bu siyasi mübarizəni dinc müstəvidə saxlayan, revanşdan, qarşılıqlı zor və qəddarlıqdan qoruyan bir qüvvəyik. Şəxsən yaşadığımız bütün qəddarlıqlara rəğmən, biz ölkəmizi çox sevdiyimiz üçün, vətənimizi çox sevdiyimiz üçün, onun daha da dağıdılmaması üçün dinc mübarizəyə sədaqətliyik. Azərbaycan xalqı da sağ olsun, hələ ki bizləri eşidir və ona görə də dinc mübarizəyə sədaqətlidir. Amma Azərbaycan hakimiyyəti bunu anlamalıdır. Dünyanın hamısının bir, Azərbaycanın ayrıca inkişaf qanunluğu uyğunluğu yoxdur. Dünyada hansı qanuna uyğunluqlar işləyirsə, Azərbaycanda da o işləyəcək. Nədir o qanuna uyğunluq? Xalqların iradəsi bir gün tez, bir gün gec hakim olur. Artıq internet əsrində həqiqətləri gizlətmək mümkün deyil. Haqsızlar, yalancılar, saxtakarlar heç zaman xalqın gözünə daha girə bilməyəcək. Xalqın etimadını qazana bilməyəcək. Xalq artıq bundan sonra həqiqətləri görüb ona arxa duracaq. Ola bilsin ki, müəyyən məqamlarda passiv şəkildə, müəyyən məqamlarda küçə və meydanlara çıxaraq bunu edəcək. Bəli, təəssüf ki, hələlik bu həqiqəti görənlər, bu qeyri-bərabər mübarizəni kənardan seyr edənlərin hamısı özündə o təpəri tapmır ki, çıxsın meydanlara və Azərbaycan hakimiyyətini xalqla hesablaşmağa məcbur etsin. Bu da Azərbaycan hakimiyyətini ruhlandırır. Ümid edirlər ki, elə hər zaman belə qalar. Amma mən hiss edirəm xalqımızın ovqatını belə qalmayacaq. Azərbaycan xalqı taleyinə sahib çıxacaq və inanıram ki, o zamana çox qalmayıb.